Sənaye və Texnologiyalar üzrə Gəncə Dövlət Peşe Təhsil Mərkəzinin 2 nömrəli Peşe Liseyinin Azərbaycan dil ədəbiyyat müəlliməsi Bağırova Günel. Əziz tələbələr, sizin hamınızı salamlayıram və bu yeni dərs ilində sizin hamınızı uğurlar arzulayıram. Tezliklə auditoriyalarda görüşmək diləyilə dərsimizə başlayıram. Bugünkü dərsimiz 2-ci kurs tələbələri üçündür. Azərbaycan dili dərsidir. Birinci mövzumuz tarix və mədəniyyət abidələrinin qorunması haqqında Azərbaycan Respublikasının qanunudur. 18 aprel Beynəlxalq Abidələr və Tarixi Yerlər günüdür. UNESCO-nun təsis etdiyi Beynəlxalq Abidələr və Tarixi Yerlər günü Azərbaycanda da qeyd edilir. Bu qanun tarix və mədəniyyət abidələrinin qorunması, öyrənilməsi və onların istifadə ilə bağlı münasibətləri tənzimləyir. Fəsillərdən ibarətdir və ümumi müddəalardan ibarətdir. Maddə 1-də göstərilir ki, tarix və mədəniyyət abidələrinin qorunması hər bir kəs üçün vacibdir. Tarix və mədəniyyət abidələri xalqın milli sərvətidir. Tarix və mədəniyyət abidələrinin deməli daşınar və daşınmaz ola bilər. Daşınan abidələr muzeylərdə, arxivlərdə, fondlarda, sərgilərdə və digər münasib yerlərdə, daşınmaz abidələr əksər hallarda arxeoloji və memarlıq abidələri olmaqla olduğu və inşa edildiyi yerdə qorunur. Bu qanunda istifadə edilən anlayışlar aşağıdakı mənaları ifadə edir. Arxeoloji abidələr, bundan başqa var, memarlıq abidələri, tarixi abidələr, sənətli abidələr, incəsənət abidələri, qoruqlar, abidələrin mühafizə zonası. Abidələrin qorunması, qorunmasının dövlət təminatı. Abidələrin qorunması, öyrənilməsi, bərpası və konservasiyasının maliyyələşdirilməsi. Abidələrin qorunması, öyrənilməsi, bərpası dövlət büdcəsindən və yerli büdcələrdən ayrılan vəsaitlər, fiziki və hüquqi şəxslərin maliyyə yardımları və yaniləri hesabına maliyyələşdirilir. Deməli, əgər biz inşaat və digər təsərrüfat işləri görülən yerdə abidə tapmışıqsa, bunu Azərbaycan Milli Elmlər Akademiyası, yəni bunun haqqında Azərbaycan Milli Elmlər Akademiyasına məlumat verməliyik. Əgər onlar icazə versələr, biz yenidən tikinti işlərini davam etdirə bilərik. Dəfnələrdə aşkar edilmiş və ya tapılmış abidələrin müqəddəratı. Dəfnələrdə aşkar edilmiş və ya tapılmış abidələr dövlətə təhvil verilməlidir. Dövlətə təhvil verilmiş abidələrə görə dəfnənin aşkar etmiş və əşyanı tapmış şəxsə Azərbaycan Respublikasının mülki qanunvericiliyində nəzərdə tutulmuş qaydada mükafat verilir. Abidələrin xarici aparılması və geri qaytarılması. Daşınır abidələr elmi təbliğat və mədəni mübadilə məqsədi ilə Azərbaycan Respublikasından xaricə müvəqqəti aparılması yalnız müvafiq icra hakimiyyəti orqanının icazəsi ilə həyata keçirilə bilər. Bu məqsədlər də abidələrin müvəqqəti ölkədən çıxarılması üçün müvafiq icra hakimiyyəti orqanı gömrük orqanlarına yazılı təqdimat verməlidir. Xarici müvəqqəti aparılmış abidələrin geri qaytarılmaması qadağandır. Əgər qaytarılmasa, müvəfiq icra hakimiyyəti orqanları onun axtarışı üçün hazırlıq görür və axtarırlar. Müharibə və fövqəladə vəziyyət və silahlı münaqişə zamanı abidələrin qorunması. Döyüş təhlükəsi olan ərazilərdən və döyüş zonalarından daşınar abidələrin köçürülməsini müvafiq icra hakimiyyəti orqanları həyata keçirir. Fövqəladə hallarla əlaqədar olaraq daşınar abidələr onların məhv edilməsi, oğurlanması və ya korlanması təhlükəsi qarşısında qanunvericiliklə müəyyən edilmiş qaydada müvəqqəti olaraq təhlükəsiz rayonlara köçürülə bilər. Abidələrin qorunması haqqında qanunvericiliyin pozulmasına görə məsuliyyət. Bu zaman, yəni qanunvericiliyi pozan şəxslər Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq cinayət, inzibati, intizam və mülki məsuliyyətə cəlb olunurlar. Abidələrə vurulan zərərin ödənilməsi. Abidələrə vurulan zərərin ödənilməsi Azərbaycan Respublikasının mülki qanunvericiliyinə uyğun olaraq həyata keçirilir. Ödənilmiş vəsait abidənin bərpası, tədqiqi və qorunması tədbirlərinin maliyyələşdirilməsinə yönəldilir. Müvəqqəti işğal zonasında qalmış abidələrin bərpası və qorunması.
Müvəqqəti işğal zonalarında qalmış abidələrin yenidən tədqiqi və bərpası üçün həmin ərazilər azad edildikdən sonra təxirə salınmaz tədbirlər görülür. Abidələrin bərpası və qorunması üçün ayrılan maliyyə vəsaiti ilk növbədə işğal zonasında qalmış abidələrin tədqiqi və bərpası üçün sərf edilir. Keçək dil qaydalarına. İlk öncə birinci tapşırığa baxaq. Verilmiş mətni aşağıdakı xüsusiyyətlər əsasında hansı üsluba aid etsəniz düzgün olar. Fikir aydındır, fikirlər yığcam və konkretdir, sənədlərin dili mükəmməldir, cümlələr qüsurlu deyil. Gördüyünüz kimi bizim tanış olduğumuz mətndə bu xüsusiyyətlər var və bizim mətnimiz rəsmi üsluba aiddir. Rəsmi və işgüzar sənədlərin dili rəsmi işgüzar üsluba aid edilir. Rəsmi işgüzar üslubda fikir müəyyən standart formalarda və yığcam şəkildə olur. Artıq sözlər, obrazlı ifadələr, fərdi nitqin sürləri işlədilmir. Rəsmi işgüzar üslubun lüğət tərkibi nə qədər yığcam, sintaksisi nə qədər məhduddursa, normallığı o qədər möhkəmdir. Və rəsmi işgüzar üslub iki yerə ayrılır. Rəsmi sənədlər, işgüzar sənədlər. Rəsmi sənədlərə konstitusiya, sərəncam, fərman, qanun aiddir. İşgüzar sənədlərə isə ərizə, tərcümeyhal, akt, elan, afişa, xasiyyətnamə, izahat və s. Bunların hər ikisini birləşdirən, yəni hər ikisinin dilinin maksimum mükəmməlliyi bunları birləşdirir. Ancaq fərqli xüsusiyyətləri odur ki, rəsmi sənədləri mütəxəssislər hazırlayır, onlar adətən müzakirə olunur və qəbul edilir. Ancaq işgüzar sənədləri isə hər bir şəxs özü hazırlaya bilər. Rəsmi sənədlər mühüm hüquqi məzmuna malikdir və tarixi əhəmiyyət daşıyır. İşgüzar sənədlər xüsusi dövlət əhəmiyyəti daşımır, hər hansı bir məsələ ilə bağlı tərtib edilir. Orfoqrafik səhvlər və qüsurlu cümlələrə yol verilən sənəd nöqsanlı sənəd hesab olunur. Keçirik bura. İkinci tapşırığa. Mətndə altından xətt çəkilmiş feillərin zamanlarını və şəkillərini müəyyənləşdirin. Baxırıq tapşırıqdakı deyilən cümlələrə. Burada altından xətt çəkilmiş söz yaradır sözüdür. Yaradır sözü indiki zamandadır, xəbər şəklindədir. Sonra keçirik bu bizi altından xətt çəkilmiş sözə. Həyata keçirilir. Həyata keçirilir də indiki zamandadır, xəbər şəklindədir. Burada ola bilər. Ola bilər qeyri-qəti gələcək zamandadır, xəbər şəklindədir. Aha, burada maliyyələşdirilir. Bu da xəbər şəklindədir və indiki zamandadır. Baxaq görək, ayrı harda var. Burada göstərilir ki, təqdimat verilməlidir. Bu da vacib şəklindədir. İndiki zamandadır, vacib şəklindədir. Digər tapşırığa keçək. Mətndəki cümlələrə əsasən rəsmi işgüzar üslubun sintaksisi haqqında fikir yürüdün. Bunu sizin öhdənizə buraxıram. Üçüncü tapşırığa baxaq. Mətndə göy rəngdə verilmiş cümlədə hansı normanın pozulduğunu deyin və cümlədə düzəliş edin. Baxaq o cümləyə də. Cümlə belədir. Bu qanunda istifadə edilən anlayışlar aşağıdakı mənaları ifadə edirlər. Burada qrammatik norma pozulub, anlayışlar aşağıdakı mənaları ifadə edir olmalıydı, edirlər cəm halında verilib. Biz bilirik ki, mübtəda cansız əşyalara aid olduqda xəbər təkdə işlənməlidir. Əgər biz deyirik, məsəl üçün, kitablar stolun üstündədirlər. Görürsünüz, cümlə uyğunsuz olur, qrammatik norma pozulur. Bir də var dedik ki, kitablar stolun üstündədir. Təkdə işlədir. Çünki kitab nədir? Cansızdır. Burada da onu kimi anlayışlar aşağıdakı mənaları ifadə edir şəklində olmalıydı. Ancaq edirlər şəklindədir. Deməli, qrammatik norma pozulmuşdur. Bundan başqa sizə bir tapşırıq da verəcəm. 6-cı tapşırıq.
Erməni işğalı nəticəsində məhv edilmiş muzeylərimiz, talan edilmiş sərvətlərimiz barədə məlumat toplayıb qəzet maketinizdə yığıca məlumatlar dərc edin. İnternet səhifələrimdə bu məlumatları əldə edə bilərsiniz. Dərsimiz bu qədər. Gələn dərsdə görüşmək ümidi ilə sağ olun.